Bak Emin Hüseyinliğe məxsus olan fermadır bura. Qobustan rayonunun sağlam insanlarından pul alıb sizi pensiyaya çıxardacağım. Pensiyaya çıxardı, bu fermanı burada dikib. Xəstəxananın qaz 66 markalı maşını istifsat edib gətirib qoyub bura. Elə bil ki, şəxsi özünün dədəsinin maşınıdır. Baxın. Baxın, Emir Hüseynliyə məxsus taxıl anbarıdır bu. Xəstəxanaya məxsus qaz 66 markalı maşındır bu. Bu da ferması. Bu da fermasıdır, mal ferması. Bu da mal fermasıdır, Emir Hüseynliyə məxsusdur qardaşının adına. Bu xaltırda Xaltırının qardaşı da bir kətdə kənsev etişdi. Onun əli ilə götürüb bu yerlər. Bak, Emin Hüseynliyə məxsus olan malqara. İlxı uyanadı. Emin Hüseynliyə məxsus malqara, camış. Hem de firmanda buradan da şeyiz, ambar da şeyiz. Danışa danışa. Vay Emin Hüseyinliyə məxsus olan malqara, çayın içinde yatır. O da firması, ambarı. O da firması, ambarı, mal, heyvan, malqara, rüşvət qoruruq, korrupsiya baş alıb gedir. Emin Hüseyinli deyir ki, mənim arxamda böyük bir insan durur. Bilmirik o kimdir. Bizim arxamızda prezidentimiz durur. Xahiş edirik bunu araşdırın. Emin Hüseyin öz haqqına, öz cəzasını tapsın.